Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-ü gün orta saatlarından başlayaraq Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəyli yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı atıcı silahlardan, snayper tüfəngi və qumbar atanlardan istifadə etməklə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bölmələri qarşı tərəfin təxribatının qarşısını almaq üçün adekvat tədbirlər görür. Hazırda bu istiqamətdə atışma davam edir. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.